Salam hörmətli abituriyentlər, Cənubi Azərbaycan İran İslam İnqilabı dövründə və ondan sonraki dövrdə Ağ İnqilab nə idi? İkinci Dünya müharibəsindən sonra İranda sosial-iqtisadi problemlər qalmaqda idi və hökumət güya bu problemləri həll eləmək istəyirdi və 1962-ci ildə Ağ İnqilab adlı islahatlar paketi təqdim olunur. Bu islahatlar nəticəsində kəndlərə dövlət və sahibkarlardan torpaq almağa icazə verilir. Azərbaycan kəndlərinin 80% torpaq sahibinə çevrilir. Lakin siyasi və hüquqi sferada qatı mühafizəkar siyasət yeridilir. Yəni, belə deyək, sosial-iqtisadi cəhətdən biraz yaxşılaşır əhalinin vəziyyəti. Amma insanların haqq və hüquqları yenə də yox idi. Və təbii ki, İslam İnqilabı başlayacaq ölkədə. 1977-ci ildə Təbriz Universitetinin tələbələrinin çıxışları başlayır hökumətə qarşı. Dekabrda Qum şəhərində monarxiyanın ləğvi tələbi ilə izdihamlı yürüş başlayır. Nümayişçilər və polis arasında toqquşmalar baş verir. Həlak olanların 40-cı günündə, 1978-ci ilin 18 fevralında Təbrizdə din başçıları əhalini nümayişlərə səsləyir. 10 minlərlə insanın küçələrə axışması ilə 29 bəhmən üsyanı başlayır. 1978-79-cu illəri əhatə edən etiraz çıxışları nəticəsində Pəhləvilər devrilir. 79-cu il aprelin 1-də ölkə İslam Respublikası elan olunur və dekabrda qəbul edilən İran konstitusiyasına əsasən ruhanilərin, dindarların mütləq hakimiyyəti təsbit edilir. İranda yaşayan xalqlara öz ana dillərini təhsil almaq, milli mədəni dəyərlərini inkişaf etdirmək hüquqları verilir. Lakin bu hüquqlar da formal xarakter daşıyırdı. 79-cu ildə Təbrizdə son üsyan baş verir. Cənubi Azərbaycan, Azərbaycan İslam Cümhuriyyəti elan edilir. Lakin hərəkat şəriət mədarının tələblərinin yerinə yetirilməsi üçün şəxsi nüfuzundan istifadə etməməsi və geri çəkilməsi səbəbilə uğursuz olur. Çünki belə deyək, Azərbaycan yenə də hüquqsuz qalır İran inqilabından sonra və narazılıqlar olur və Azərbaycan icmasının rəhbəri də görkəmli din xadimi, şəriət mədarı idi. Amma o riskə getmək istəmir, biraz çəkincəlik eləyir. Ona görə bu hərəkat Azərbaycana İslam Cümhuriyyəti elan edirlər, Cənubi Azərbaycana, amma tutmur, yəni alınmır. Sona qədər gedə bilmir. Biraz qətiyyətsizlik göstərir. 1984-cü ildə İranda təhsilin İslamlaşdırılması konsepsiyası qəbul edilmişdir.